Azərbaycanın ilk uşaq oyuncaq aləmi markası Super Toys 5 yaşını qeyd edir. Biz bu möhtəşəm 5 ildə uşaqları sevindirmək üçün var gücümüzlə çalışdıq. Minlərlə məhsulu hədiyə etdik, 100 minlərlə məhsulu ünvanınıza çatdırdıq. Sizlərin sayəsində böyüyərək mağazalarımızın sayını artırdıq. 5 yaşımızı qeyd etmək üçün hamınızı 20 noyabr saat 17:00-da Super Toys'un möhtəşəm ad günü tədbirinə dəvət edirik. Tədbirdə uşaqlar üçün face art, şən klonlar, animatorlar, indirim və hədiyələr sizi gözləyir. Gəlin həmin gün Kamil Zeynallı, məşhur ifaçı Elnarə Xəllova ilə şəhid və qazi övladlarını birlikdə sevindirək. Sizi Qara Qarayev mağazamızda gözləyəcəyik. Giriş pulsuzdur. Qara Qarayev filialı, Məmmədəli Şərifli küçəsi 9A. Əlaqə nömrəmiz Ulduz 40-44.